Beynəlxalq Mülki Aviasiya Təşkilatı Azərbaycanın daha 6 hava limanının beynəlxalq məkan indeksləri kataloquna daxil edilməsini təsdiq edib. Hava limanlarının kodları ICAO-nun dekabrda dərc olunacaq yenilənmiş nəşrinə əlavə ediləcək. Azal prezidenti Cahangir Əsgərov bildirib ki, beynəlxalq təşkilatın yenilənmiş reyestrinə Zabrat, Yevlax və Naftalandakı hava limanları ilə yanaşı, həm də Ağdam, Füzuli və Xankəndidə yerləşən hava limanları da daxil olacaq. Bu, beynəlxalq aviasiya qurumlarının ölkəmizin ərazi bütövlüyünü tanımasının növbəti təzahürüdür. ICAO Azərbaycanın öz ərazi üzərindəki hava məkanında mütləq suverenliyini dəfələrlə təsdiq və qeyd edib. Qeyd edək ki, işğal edilmiş ərazilər üzərində hava məkanı təxminən 30 il müddətində beynəlxalq uçuşlar üçün bağlı olub. Həmin ərazidəki mülki aviasiya infrastrukturu ciddi şəkildə zərər çəkib və tam dağıdılmış vəziyyətə gətirilib. Beynəlxalq uçuşların həyata keçirilməsi məqsədi ilə uzun illər Ermənistan işğalı altında qalan ərazilər üzərində aeronaviqasiya təminatının bərpa edilməsi üzrə işlər yerinə yetiriləcək. Bütün bunlar mülki aviasiyanın təkcə regional səviyyədə deyil, həm də qlobal miqyasda inkişaf etməsinə kömək edəcək.